Sürüşməyin təzə üsulu. Nəysə, burada gəzirəm. Arzu da burada online dərsdədir. Hər kəsə salam, kanalıma və yeni vloguma xoş gəlmisiniz. Necəsiz? İnşallah hər kəsin keyfi, əhvalı yerindədir. Bizlər də çox şükür yavaş-yavaş yaxşı olmağa çalışırıq. Artıq bir həftədir ki, vlog paylaşmıram. Səbəbini son shortsumda sabitləmişdim rəy bölməsində. Amma bilməyənlər üçün deyim ki, çox pis virus var və uşaqlar da təəssüf ki, bu virusa yoluxublar. Sizə sağlıq. Artıq 2 həftədən çoxdur, xəstə idilər və buna görə də nə keyfim var idi, nə əhvalım, nə vlog çəkməyə, montaj eləməyə həvəsim var idi. Əslində videolarım yığılmışdı, amma dediyim kimi montaj eləyib paylaşmağa həvəsim yox idi. Hətta bu son bir həftə həddindən artıq ağır keçdi. Qızdırma, ürək bulanma, halsızlıq, yəni uşaqlara artıq dərmanın belə xeyri dəymirdi. Shorts videosunda rəylərdə 1-2 nəfər yazmışdı ki, bizdə də eyni vəziyyətdir. Bağçada da yenə deyilənə görə yayılıb xəstəlik. Ətrafda qohum, qonşu, nə qədər insan var, kimi danışdırırsan, dindirirsən, hamı xəstədir. Allah hər kəsin kömək olsun. Əsas da uşaqlara tezliklə sağlamlıq versin. Çünki uşaqlar xəstələnəndə insan başını itirir. Yenə böyüyə dərmandır, iynədir, nəyəsə tez sağalmağa kömək eləyəcək bir şeylər tapmaq olur, amma uşaqlara heç cür söz başı salmaq olmur. Nə də ki, iynə vurmaq, dərman çizdirmək də olmur. Ona görə də çox çətindir. Burada da sevinə-sevinə gəzməyə gedirdi. Elə bu günlərdən sonra ağırlaşdılar. Əslində evdən çıxanda kofe adı ilə çıxmışdıq. Kofe içməyi düşünürdük, amma yolda acıdıq. Düşündük ki, gedək xəngəl yeməyə. Getdiyimiz restoranı bəyəndim. Həm atmosferi, həyəti çox gözəl idi, həm də menyu çox geniş idi. Adı nə qədər də Gürcü mətbəxini xatırlatsa da, bir neçə fərqli mətbəxlərdən yeməklər var idi. Servis haqqı da 10% idi. Ümumi hesab 130 manat oldu. 4 böyük, bir də 2 uşaq, Ajda ilə Raul. Hesabı gələndə çəkməyi unutdum. Yeməklərin dadını da bəyəndik. Bir xatırlatma da eləyim ki, əgər hələ də kanalıma abunə deyilsinizsə, abunə olmağı və videonu da bəyənməyi unutmayın. Dəstəyiniz mənim üçün önəmlidir. Şərh bölməsində də gözəl düşüncələrinizi bölüşə bilərsiniz. Təbii ki, tənqidlərə də açığam, amma çalışaq ki, bir-birimizə müsbət enerji ötürək ki, qarşılığında müsbət enerji də əldə eləyək. Bəzən olur rəylər gəlir ki, vloqlarınız maraqsızdır falan filan. Yəni o cür rəyləri nə qədər də diqqətə almağa çalışsam da, bəzən olur motivasiyadan salır bu tip rəylər məni. Ona görə də çalışın əsasən müsbət rəylər yazın. Arada indi tənqid də edə bilərsiniz təbii ki. Yeməyimizi də yedikdən sonra düşündük ki, biraz gəzək. Uşaqlar da hava almış olsun. Evə də yorğun getdim. Çünki Raul həmin bu gəzmə yerində həqiqətən çox yordu bizi. Hər dəfə özümə söz versəm də, yenə də unuduram ki, bir də Raul'dan heç yana çıxmayacağam. Deyirəm, amma təbii ki, insanın övladı olanda hər şey yaddan çıxır. Hər kəs istəyir ki, uşaqları gözəl vaxt keçirsin, gəzsin, hava alsın ən azından. Dedim elə fürsət bu ikən biraz çıxaq, uşaqlar da hava alsın. Amma təbii ki, Raul kimi söz başa düşməyən uşağın əlində çox yorulduq. Yeni bir gündən salam qızlar. İndi həyətə çıxırdım gəzinti eləməyə. Bunu göstərmək istədim, çünki bunu geyinəcəm. Shorts videosunu çəkmişəm, amma vlog halında göstərməmişəm sizə. Deməli, Adidas'ın rəsmi səhifəsindən belə bir ayaqqabı aldım. 60 manat ayaqqabının özünə verdim. Adidas'ın rəsmi səhifəsində 60 manata idi. Bura çatdırılmaya da 166 kargo ilə gətirdiyimə görə hardasa 17-18 manat civarında kargo şirkətinə verdim. Yəni ümumilikdə 80 manata belə bir Adidas ayaqqabı almış oldum. Ayağıma da geyindim. Rahat oldu, yəni tam ayağıma oldu. Sıxıb falan eləmədi. İndi bunları geyinib düşəcəm, biraz həyətdə gəzinti eləyim, gəzim. 10.000 addımımı tamamlayım. Bugün demək olar ki, az gəzmişəm. Belə qızlar. Mən aldığım razmer. Ayaqqabının adı da buradadır. Galaxy V7W belə gedir. Mən aldığım razmer 7-dir. Yəni 38 yarımdan biraz balacadır. Ümumiyyətlə belə 37 geyinirəm. 37 yarım falan. Amma bunu biraz belə səhv alsam da, səhv almış olsam da, yenə də tam oldu ayağıma. Görüntü olaraq da çox gözəl görüntüsü var. Bəyəndim.
Bu ayaqqabıları sifariş edəndə həyətdə gəzirdim. İlk dəfə yəni gəzməyə başlamışdım artıq həyətdə. Geyindiyim ayaqqabı ayağımı o qədər incitdi ki, yara olmuşdu. O ayaqqabını da deyəsən Temudan almışdım. Yəni səhv xatırlamıramsa, məncə Temudan almışdım. Ona görə də elə həmin gün sifariş elədim bu ayaqqabıları. 20-25 günə gəldi çıxdı. Düz day bu gələnə kimi ayaqlarımı digər ayaqqabı pis günə qoysa da, nəhayət ki canım qurtardı onlardan. Artıq rahat gəzintim eləyirəm. Çox rahat ayaqqabılardır. Sırf idman eləyərkən, yürüyüş, qaçış kimi idman eləyəndə geyinmək üçün aldım. Nə yaxşı ki də almışam. Burada da qaynımın qulaqcıqlarını da özəlləşdirmişəm. Onu taxıram. Mən ondan çox istifadə eləyirəm deyə heç özünə qaytarmadım. Elə qalıb məndə. Artıq geçmiş olsun. Yəni oldu mənim. Təbii ki, zarafat eləyirəm. Burada da qızlar artıq növbəti gündür. Raul saat 6-dan oyağı idi burada. Mən də onunla bir yerdə oyanmışdım. Təbii ki, yəni video çəkməyə ağlıma gəlmədi saat 6-dan. Saat 8-də sadəcə yadıma düşdü ki, elə boş bekar oturmuşduq. Dedim biraz Raul oynayarkən çəkim. Bəlkə dedim uşaqlar yaxşı olsa davamı gələr, amma davamı da gəlmədi. Uşaqlar xəstə olanda başımı itirirəm. Elə 6-dan oyandıq, biraz yemək yedi, biraz oynadı. Təzədən saat 10-da yatdı. Mən amma sonra yata bilmədim. Bunları da niyə çəkirəm? Biraz böyüsünlər. Göstərəcəm özlərinə ki, baxın, sizə görə yuxusuz qalmışam da, yəni. Bu qədər məni incitmisiniz siz hər dəfə xəstələnəndə. Tək canları sağ olsun. Amma yenə də arada belə çəkilişlər eləyirəm ki, yaddan çıxartmayaq da necə çətin günlər keçirdiyimizi. Yeni bir gündən salam qızlar. Artıq axşamdır. Bir neçə gündür ki, heç bir şey çəkmirəm. Çünki uşaqlar çox pis xəstələnmişdi, üstünüzə sağlıq. Ona görə nə enerjim yox idi, nə həvəsim yox idi. Keyfim, əhvalım yox idi, yəni video çəkməyə. İndi dedim, yaxşı bir xəbər eşitmişəm. Elə o yaxşı xəbər gələnə kimi dedim, gedim bir dənə həyətdə. Mama da indi uşaqlara baxır. Mən də biraz idman falan elədim, həyətdə gəzdim. Da gəldim evə. İndi bu gündəlik istifadə elədiyim kosmetikaları götürüb, çayımı da götürüb gedəcəm həyətdə biraz makyaj eləməyə. Nələr var, onları göstərmək istəyirəm. Nəmləndirici olaraq artıq bitmək üzrədir deyə, ona görə belə qaba yığmışam ki, istifadə edeyim, bitirim. Nəmləndirici olaraq bu kremikonu işlədəcəm. Tonal krem olaraq bu Superstay Maybelline tintini istifadə eləyəcəm. Daha sonra bunu bəyənərək istifadə elədim. Məndə olan 322 nömrəsidir və yeni alacağım. Amma L'Oreal'ın rəsmi səhifəsində bu rəngi olmadığına görə hələ ki sifariş eləməmişəm. Başqa səhifələrdə var, amma sırf L'Oreal'ın öz səhifəsində yoxdur deyə almadım. Da bilmirəm, başqa səhifələr orijinal satır, bazardan alıb satır. Ona görə də güvənə bilmədim. Belə gündəlik istifadə elədiyim məhsullar arasında bu qaş sabitləyicidir. Bir də belə bir Flormar'ın tuşudur. Gözəl uzadır kipriklərimi. Başqa da elə fərqli bir şey yoxdur. Bu da gözaltı sabitləmək üçündür. İndi gedim bunlarla çayımı da götürüm. Gedim bunlarla bir makyaj eləyim. Daha sonra da həmin o xəbəri, gözəl xəbəri də sizinlə bölüşəcəm. Son vaxtlar uşaqların iştahası yox deyə nə istəyirlər onu da pişirirəm. Ona görə də belə bir şey qoydum alfiyerə. Və qızlar, uşaqlar yatızdırdım. Qaynım da bunu gətirdi. Çoxdan da almaq istədiyim həmin o məhsul. Deməli, çəki olaraq 24 kilodur. İndi açaq görək vəziyyəti necədir. Hələ bu kargo gəlib mənə çatana kimi bəzi problemlər yaşamışam. O haqda da danışacağım indi. Amma belə çox səbirsizlənirəm. Çox səbirsizlikləndim. Nəysə də qızlar, heyecanlıyam. İnşallah hər hansısa bir problem yaşamaram. Gördüyünüz kimi həyecandan danışa da bilmirdim. Deməli, gələk bu aparata. Bunu mən Trendyoldan sifariş verdim. Trendyolda alarkən 188 manat ödədim. Yəni kartımdan o məbləğ çıxıldı. Bəzən olur endirimli vəziyyəti olur. Həmin o endirimi güdüb almışam. Qaçış aparatıdır. Bunu da niyə aldım qızlar? Artıq neçə vaxtdır ki yoldaşıma deyirəm, mən idman zalına istəyirəm, mən idman eləmək istəyirəm. Deyir, həyət var da. Çıx həyətdə gəz, nə qədər istəyirsən qaç o yan bu yana. Uşaqlar da həyətdə oynasın.
həyətdə də 1-2 dəfə gəzdim. Bəzən oldu yağışlı günə düşdü, bəzən oldu uşaqlar öz üstlərini, başlarını torpaq elədilər, su elədilər. Dedim bunun hələ qarı var, qışı var. İndi bizdə nə qədər də qar yağmasa da ən azından qış var da, soyuqlar da gəlir. Ona görə dedim gəl elə ən yaxşısı bir dənə qaçış aparatı sifariş eləyim, görüm axırı nə olacaq. İnşallah ki yaxşı olar, inşallah davamlı olar. Deməli, Trendyolda alanda dediyim kimi 188 manat aldım, amma sürət kargoda 71 manatda kargo pulu ödədim. 71 manat neçə qəpik, yəni 72 manat. Ümumilikdə bu məhsul gəlib çıxdı mənə 260 manata. Və çəki olaraq 24 kilo olduğuna görə gömrükdə problem oldu. Onu da yaxşı ki sürət kargo həll elədi. Gömrükdə məhsulum saxlanılmışdı. Hardasa bir gün falan gömrükdə qaldı. Daha sonra mən yazdım onlara. Dedilər ki, bəs elədiyiniz sifarişin şəklini, kartınızdan çıxılan məbləğin şəklini bizə göndərin. Biz də onları gömrüyə təqdim eləyək ki, sizin bu məhsulu neçəyə aldığınızı, nə üçün aldığınızı onlar görsünlər və məhsulu buraxsınlar. Mən də elə yəni şəkillərini falan atdım sürət kargoya. Daha sonra özləri gömrük ilə əlaqə saxlayıb məhsulumu gömrükdən çıxartdılar. Daha sonra da hardasa bir 4-5 günə də gətirib çıxartdılar Bakıya. Belə sağlam gəldi. Çox qəşəng şəkildə də işləyir. Bu gün də yoxlamışdım. Tətbiqi var. Tətbiqi yüklüyürsüz telefona. Telefondan artıq qoşulur. Bu QR koddan deyəsən tətbiqi yükləyirlər. Burada da göstərir nə qədər kalori, neçə dəqiqə, neçə addım. İndi tətbiqi yükləyim, daha ətraflı başa düşəcəm necə bir şeydir. İnşallah ki, yaxşı işləyər, məmnun qalaram. Tətbiqdə proqramı qoşanda, hər hansısa bir qaçış proqramını qoşanda aparat da işləməyə başlayır. Ondan əlavə olaraq pultla da idarə edə bilirsiniz. Yəni tam rahat şəkildə işləyir. Hələ ki bəyəndim. İndiyə kimi sadəcə bir dəfə vaxtım olub sınamağa. Onda da çox razı qalmışam, həddindən artıq. Bakıdakı qiymətlərə baxanda 500 manatdan aşağı mən qaçış aparatı görmədim. Bəzən olurdu 400 manata olan elanlar da olurdu, amma onlarda ikinci əl idi. Necə istifadə olunub, harda istifadə olunub, o biraz sual altında olduğuna görə tam güvənə bilmədim. Elə qərara gəldim ki, Trendyoldan alım, uzaqbaşı bir 100 manat kargoya ödəyərəm. Ən azından bilərəm ki, yeni qaçış aparatıdır, ilk istifadə eləyən də mənəm. Təbii ki, indi tam tərifləmirəm hələ ki, çünki çox yoxlaya bilməmişəm. Bir dəfə sınamışam sadəcə. Amma dediyim kimi, Bakıda 500 manatdan aşağı yox idi deyə elə mən də Trendyoldan aldım. Cəmi 260 manata. Və bir daha xatırlatma eləmək istəyirəm. Abunə olmağı, videonu da bəyənməyi unutmayın. Burada isə burger hazırlayıram. Burger çörəyi hazırlayacaqdım. Videonun əvvəlində göstərdiyim Nuggets kartof fri hazır açıqalarda alırıq. Ajda da son vaxtlar burger sevir. Mən də elə düşündüm ki, mini burger çörəkləri hazırlayım, qoyum dondurucuya. Lazım olan da elə nuggetsi qızardım. Həm burger çörəyin arasına qoyum. Uşaq da qəşəng iştahla yesin. Raul nugget sevmir, ancaq kartof fri yeyir. Çox nadir hallarda nuggetsi götürüb yeyər. Ona görə də elə əsasən ajdanı düşünüb hazırladım burger çörəklərini. Bir tərəfdən də ev üçün yemək bişirirdim. Lobya var idi, elə soyuducuda qalmışdı neçə gündür. Dedim başım açılmışkən lobyanı da bişirim. Evdə də yemək olsun. Bilmirəm fikir verdiniz ya yox, dırnağımın üstündəki lak da düşüb. Heç bilmirəm niyə elə oldu. Gərək dırnaqlarımı da yeniləyim. Artıq uzanıblar. Onsuz da uzun düzəltdirmişdim. Bu dəfə uzun saxlamışdım. Lap da uzanıb. Belə narahat olub sanki iş görmək. Yaxşı ki, elə bu xəmir yoğuran da var. Çox belə xəmirlə türklər demiş, haşır neşir olmadım da. Yəni əlimi salıb xəmiri yoğurmadım. Elə xəmir yoğuran özü qarışdırdı, çox qəşəng. Bəyəndim bu belə bir funksiyasının olmağını. Nə yaxşı ki almışam. Trendyoldan almışdım bunu da. Ümumiyyətlə yəni Trendyoldan aldığım bir çox şeylərdən razı qalmışam. Yaxşı ki, heç olmasa belə şeylərdə bəxtim gətirir. Narazıçılığım çox az olur. Bilmirəm, yəqin ki, o da çox araşdırıram, çox axtarıram, ondan irəli gəlir. Bütün yorumları demək olar ki, oxuyuram. Kim nədən narazı qalıb, nədən razı qalıb, çatdırılması necədir, hər bir şeyini oxuyuram Trendyoldan nəyisə alarkən. İndi Temu elədir ki, orada heç olmasa geri qaytarılma olur, amma mən Türkiyə ünvanı ilə sifariş elədiyimə görə Trendyoldan nəsə alanda sürət kargo deyir ki, mən çatdırılma eləyirəm, amma qaytarılma eləmirəm. Məhsulu qaytarmaq da istəsəm biz onu yerinə yetirmirik. Ona görə də Trendyoldan nəyisə alarkən 4-5 dəfə düşünürəm, sonra alıram. Elə insan da var deyir ki, misal üçün buradan 100 manat baha alım, amma ən azından görüb alım. Siz necə düşünürsünüz? Bəs ucuz alıb Trendyoldan almaqmı, yoxsa biraz baha verib belə Bakıdan almaq? Sizcə hansı yaxşıdır? Yorumlarda yazın. Yeməyimi bişirənə kimi də xəmirim gəldi, şişdi. Daha sonra kündəliyib soba listinə düzdüm. Biraz da elə gözlədəcəm. Hardasa bir 40 dəqiqə də elə gözlətdim. Siz böyük də saxlaya bilərsiniz. Sadəcə mən dediyim kimi mini burgerlər elədiyimə görə balaca kündələr şəklində
böldüm. Ümumilikdə 16 gündə çıxdı. 4 ədədi yeyildi, amma qalanını kluka qoydum dondurucuya. Məncə çıxardıb sobaya qoyanda hər hansısa bir fərq olmayacaq dadında. Ən azından elə düşünürəm, elə ümid edirəm. İnşallah da olmaz. Burgerlərin reseptini hansı videodan götürmüşəmsə, həmin o videonun linkini yerləşdirəcəm şərh bölməsində. My Food Channel kanalından götürmüşəm. Orada necə deyildisə, elə də bişirdim. Çox da yaxşı çıxdı. Sadəcə bir nüans var ki, məndə drojum soyuducuda olan bir droj idi, maya. Soyuducuda qalan bir maya idi və bəlkə artıq neçə vaxtı ağzını açmışam deyə ola bilsin biraz köhnəlmişdi. Bundan da artıq şişə bilərdi xəmir. Ona görə deyirəm ki, ola bilsin xəmirim tam belə çox şişməməyinin səbəbi mənim drojumdan ola bilər. Yəni bunu da qeyd edeyim ki, reseptlə hər hansısa bir əlaqəsi yoxdur. Daha sonra üzərinə yumurtanın sarısını, birazca da su qarışdırıb vurdum üstünə, burgerlərin üzərinə. Məndə biraz suyu çox olduğuna görə qıraqlara da axdı. Daha sonra da üzərinə küncü töküb qoydum bişməyə. Üzəri altı qəşəng qızarıb bişdi. Çox da şirin minnoş bulqalar alınmışdı. Burger çörəkləri alınmışdı. Sizlər də hazırlayın, nuş olsun. Və burada da artıq vlogumu istəyirəm sonlandırım qızlar. Çalışacağım bundan sonra tez-tez vloqlar çəkib paylaşım. Çünki biraz ara verən kimi YouTube'da statistikam da zəifləyir və keşfətim bağlanır. Ona görə də çalışın bu videoda bol-bol şərhlər yazın. Təbii ki, videonu bəyənməyi, abunə olmağı da unutmayın. Bura kimi izlədiyinizə görə də təşəkkür eləyirəm. Özünüzə yaxşı baxın. Hələlik.